Dövlət Təhlükəsizliyi Xidməti tərəfindən 2019-cu ildə həbs olunan Yevlaxın sabiq icra başçısı Qoca Səmədov azadlığa buraxılıb. Yenavaz TV xəbər verir ki, Bakı Apellyasiya Məhkəməsi bununla bağlı qərar qəbul edib. İyulun 26-sında keçirilən prosesdə Qoca Səmədovun şikayətinə baxılıb və onun şikayəti təmin edilib. Sabiq icra başçısı şərti olaraq azadlığa buraxılıb. Qeyd edək ki, Qoca Səmədov cəzasının çəkilməmiş hissəsindən azad olunmaq üçün Nizami rayon məhkəməsinə müraciət etmiş, lakin məhkəmə onun vaxtından əvvəl azadlığa çıxmaqla bağlı müraciətini təmin etməmişdi. Vəzifə cinayətləri ilə bağlı ittiham olunan sabiq icra başçısına son olaraq 5 il 9 ay azadlıqdan məhrum etmə cəzası təyin olunmuşdur.